Bir neçə gün əvvəl Topçu Başov adına Elmi Cərrahiyyə Mərkəzində 1 yaşlı Səyyad Bayramovun əməliyyatdan sonra ölməsi ilə bağlı xəbər yaymışdıq. Xatırladırıq ki, körpənin ölümü ilə bağlı əməliyyatı edən həkim Elnur Həsənov saytımıza açıqlamasında 1 yaşlı Səyyad Bayramlunun xəstəliyinin Volf Parkinson White sindromu olduğunu bildirmişdi. Həkimin dediyinə görə, onun əsas kriteriyası bundan ibarətdir ki, istənilən an tam rahat ölüm baş verə bilər. Əməliyyatdan 1 gün sonra, 5 gün sonra, 1 il sonra Hər an uşaq ölə bilər. Bu həkimdən aslı olan məsələ deyil. Valideynlər bunu əməliyyatdan əvvəl bilir və imza atır. Heç bir həkim bunu izah etmədən əməliyyat edə bilməz. Mən 100% sağaldacam deməmişəm. Vəfat edən körpənin ailəsi isə Lentaza müraciət edərək bildirib ki, Elnur Həsənovun körpədə olduğunu iddia etdiyi Wolf Parkinson White sindromu özünün müayinə etdiyi sənətdə yer almayıb həkimin açıqlamasına inana bilmədik. Necə ola bilər ki, öz səhvini örtbas etmək üçün bu cür açıqlama verə? Əgər belə haqlısınızsa, reanimasiyadan və şöbədən olan kamera görüntülərini yayın deyinki siz iftira atırsınız. Deyin ki, uşağı bir gün sonra ağır vəziyyətdə reanimasiyadan palataya biz düşürtməmişik. Deyin ki, biz sizdən 5300 manat almamışıq. Ailə əlavə edib ki, Elnur Həsənov, Səyyadın əməliyyatını sığorta qarşılamır, deyərək onlara bir sənəd verib. Sonra isə xəstəxananın açıqlamasında bildirildi ki, əməliyyatı sığorta qarşılayıb. Halbuki bizdən əməliyyat üçün 5300 manat alınıb. Bundan başqa həkim mediaya açıqlama verərək bildirir ki, Uşaq ağır vəziyyətdə xəstəxanaya gətirilib. Ancaq uşaq sağlam idi. Uşağın bir gün əvvəl videosunda çəkmişdik. Bununla yanaşı ailə həkimin valideynlər riski bilirdi və buna imza atmışdılar. Açıklamasına da cavab verib. Verilən sənəddə ölüm və ya risklə bağlı heç nə yazılmamışdı. Həmçinin bu vərəqdə boş xanalar vardı. Belə güman edirik ki, imza atdıqdan sonra həmin boş hissələr istədikləri formada doldurulub.